Finlandiya sürətlə NATO'ya doğru irəliləyir və beləliklə Rusiya-ABŞ-NATO cəbhəsi qarşısında daha bir məğlubiyyətlə üz-üzədir. Qış müharibəsi adlanan SSR-Fin müharibəsinin nəticəsində Ruslar Finlandiyanın indiyə qədər davam edən neytral statusuna nail oldular. Ukraynanın işğalı hücumunda da Rusiya eyni ssenarini tətbiq etmək planlaşdırır. Kiyevi, Donbas və Krımdan rəsmi imtinaya məcbur etmək və neytral statusuna nail olmaq. Müharibənin ilk mərhələsində Rus qoşunları Kiyev ətrafından çəkilməyənə qədər Ukrayna neytral statusa razı idi. Lakin hazırki mərhələdə daha güclü tərəf kimi görünən rəsmi Kiyevin mövqeyi dəyişib və müharibənin uzun müddətli olacağı cənub və şərq bölgələrində Rus işğalı genişlənsə belə neytral statusa nail olmağın çətin perspektivi daha güclüdür. Və Ukraynada Fin senarisini təkrarlamaq istəyən Rusiya buna nail ola bilmədiyi kimi Finlandiyada neytral status üstünlüyündən məhrum olmaq ərəfəsindədir. Finlandiyanın NATO'ya üzvlüyü Rusiya üçün nə deməkdir? Şimal Alyansı iki ölkə arasındakı 1300 kilometrlik sərhəd xəttinə nəzarət ələ keçirir və Rusiyaya qarşı cəbhəni genişləndirir. Finlandiya ilə birlikdə İsveçin də ittifaqı üzvlüyü gündəmdədir. Bu reallaşarsa, Rusiyanın Baltik dənizində NATO ilə tam əhatələnəcək. Eyni zamanda Arktikada da Şimal Alyansı qarşısında mövqeyi zəifləyəcək. Finlərdən fərqli olaraq İsveçlilər üzvlük məsələsinə daha ehtiyatlı yanaşır. İsveçlə neytral mövqeyini və qlobal danışıqlara ev sahibliyi statusunu qorumaq haqqında düşünür. Hərçənd NATO'nun Rusiya qarşı cəbhəni genişləndirmək planı fonunda, eləcə də coğrafi mövqelər baxımından bu iki ölkənin eyni vaxtda qəbul edilməsi qərarının olduğu görünür. Rusiyanın cavab addımı necə olacaq? Moskva bəyan edir ki, hərbi texniki və digər xarakterli cavab addımlar atacaq. Digər addımlara xüsusilə qazın nəqdinin dayandırılması daxildir və məlumatlara görə Rusiya buna hazırlaşır. Hərçənd Finlandiya Rus qazından imtina edəcəyini açıqlamışdı. Buna səbəb idxal edilən qazın ödənişini rubulla etmək istəməməsi idi. Rəsmi Helsinki Rus qazını tamamilə əvəz edə bilməsə belə buna hazırlıqlı olduğunu açıqlayır. Bu deməkdir ki, Finlandiyaya qarşı qaz kartı effekti olmayacaq. Bu prosesdə əsas sual Rusiyanın hərbi texniki addımının nədən ibarət olacağı, daha doğrusu bunun nə qədər doğru olmasıdır. Ukraynada müharibə aparılması üçün cəbhənin genişlənməsi sərfəli deyil. Əsas hərbi resurslarını Ukraynaya yönəltməsi Finlandiyaya qarşı hərbi addım imkanlarını məhdudlaşdırır. İddialara görə Rusiya Finlandiya ilə sərhəddəki qoşunların böyük hissəsini Ukrayna müharibəsinə cəlb edib. Bu amillər Moskvanın xəbərdarlığının daha çox strateji çəkindirmə xarakterli blef olduğu versiyasını ön plana çıxarır. Hərçənd Rusların təkcə bleflə kifayətlənəcəyi də inandırıcı deyil. Mümkün versiyalar kiber hücumların təşkili və Belarus-Polşa sərhədində yaradılan miqrant probleminin burada da təkrarlanmasıdır.